Roma, bu yaxınlarda bilməm, siz gördüyü xəbərlərdə mən eşitdim də, bir ata öz uşağını qucağına qoyub, maşın sürməyə göstərirmiş. Necəsə olub, çox sürüşüb və ayağı gedib dəyibdi qaza, çəkə bilməyib qazı. Maşın gəlib çırpılmışdı, uşaq da həyatını itirmişdi. Yəni, çox belə, yəni, düzdür, biz özümüzdə, yəni, mənim yadımdadır ki, yəni, bizi də bir dəfə göstərirlər. Buradan ağlıma gəlir ki, elə bir hadisə, gör insanın bir saniyənin təhlükəsizlik əməl eləməmə insanın həyatını itirməsinə səbəb olur. Əslində, biz necədir, qəzaların əksəriyyətinin səbəbi insanların təhlükəsizlik qaydalarını, yol hərəkəti qaydalarını riayət etməməsidir və sürəti yüksək olmasıdır. Yəni, bu qəzaların əsas səbəbləridir. Və çox zaman qəzalar baş verəndə hər iki tərəfin günahı olur. Məsələn, piyadalarla olan vəziyyətdə, piyadalar deməli, icazə olmayan yerdə yolu keçərkən avtomobillər onları vura bilər. Deyəcəklər ki, piyada keçidin üstündə olur, amma çox az sayılarda olur da. Digər tərəfdən sürücülərin də diqqətsizliyi olur. Məsələn, belə bir şey var ki, məktəblərin yanına çatanda, hətta piyada keçidinə çatanda sürəti azaltmaq lazımdır. Çünki hər anda oradan çıxa bilər. Mən hətta piyada keçidindən keçəndə ayağımı qoyuram və baxıram sürücülərə. Görüm onlar görürlər məni yoxsa yox. Yəni onların üzünə baxıram, gözlərinə baxıram və görürəm ki, gördülər məni, sürəti azaldırlar, ondan sonra keçirəm mən. Çünki mən öz həyatıma dəyər verirəm. Ona görə o demək deyil ki, sən piyada keçidi varsa, elə girib orada keçə bilərsən. Bəzən kiminsə başı telefona qarşı ola bilər, gəlib vuracaqdır. Yəni sənin həyatındır bu sonunda. Bir də mən həyatımdan bir andaş, deməli, 2000-ci illər idi təqribən. Mən getmişəm Moskvadayam. Mən də burada nə öyrənmişəm, yolu haradan gəldi keçsən, eləysən elə bir şeylə də, ya pabayla, yəni nə, zebra var, zebradan keçmək lazımdır. Nəsə, keçirəm, birdən keçdim, o tərəfə keçdim, bir tərəfə keçdim, zorla. Birdən birdən atam gördü məni, yaxınlaşdı, dedi, neyiniysən, deyir. Deyirəm, yolu keçirəm də, neyinirəm ki? Deyir, sən bilirsən, deyir, burada qayda qanun bilsən necədir, deyir, sən burada vurdular, günahkar sənsən. Mahnının heç bir günahı yoxdur vuranın. Dedim elə, Ondan sonra oradan gəlmişəm, təsəvvürlə 2000-ci ildir. Gəlmişəm Azərbaycana. Mən gəlib zebradan keçirəm, hamma belə baxır. Deyir. Yəni, bilirsiniz, bəzi şeylər var ki, həyatda gərək onu özün keçəsən də, yəni o eksperimentdə özün keçəsən ki, başa düşəsən ki, necə təhlükəlidir də. Əlbəttə, məsələn, bugün mobil telefonlar bizə çox şey verir də, xeyir verir. Amma onun zərərləri tərəfindən biri də sürücülər sükan arxasında telefonda nəyisə baxırlar. Xəritəyə baxa bilər, məsələn, taksi sürücüləri orada hansısa məlumata baxa bilər və yaxud da ki, bəzən insanlar sürür və sosial şəbəkələrə baxırlar, hansısa videoları da diqqət istər-istəməz yayınır. Hətta sükan arxasında, belə deyim ki, hands-free varsa maşında, avtomobildə, hətta onunla danışan zaman insanın beyni avtomatik ona yönəlir və reaksiya aşağı düşür. Yəni ki, belə baxanda daha rahatdır. O daha telefon əldə tutub danışmaqda. Bəli, amma ümumiyyətlə telefonla danışmaq avtomobildə sükan arxasında diqqəti yayındırır. İstər-istəməz reaksiya düşəcək aşağı. Bir hadisə olanda, yəni daha reaksiyanın daha aşağı olacaqdır. 2 saniyə effekti. Bəli. Hətta belə bir şey deyərdim ki, telefonlarda belə bir funksiya var ki, telefonu avtomobilin o sisteminə qoşanda, multimedia sisteminə qoşanda, orada ayarlarda qoşmaq olur ki, avtomobildədir və kimsə zəng eləndə və yaxud da yazanda avtomatik cavab gedir orada. Və telefon sənə həmin zəngi və mesajı və yaxud da ki, digər şeyləri göstərmir. Yəni ekranda görsənir ki, avtomobildədir. Sən o avtomobili ancaq saxlayandan sonra sən ondan istifadə edə bilərsən. Belə bir təhlükəsizlik funksiyası var. Mən əminəm ki, çox adam, bəli, Androiddə də var, iOS-da da var. Çox adam bu haqda heç xəbəri yoxdur, heç istifadə də etmir. Hətta bilirsiniz, mənə nə təəccübləndirir? Bəzən görürsən ki, çox bahalı bir avtomobildir və hands-free'si də 100% var idi da. Yəni onlarda standart olaraq. Adam maşın sürür, bir əlində qulağının dibində telefonda danışır da. Özü tək də avtomobildir. Yəni qoş orada danış da ən azından. Birincisi cərimə olunmayacaqdır. İkincisi, məncə bu məntiqsizlikdir hardasa da. Yəni telefonu bu belə tutmağın mənası nədir? Özdə avtomobildəki hands-free'ləri mikrofon o qədər güclü olur ki, yetərli qədər normal danışmaq olur da, belə deyək. Qəşəng danışmaq olur.